Yaşı 65 yaşından yuxarı olan hər kəsə reabilitasiya proqramı tətbiq olunmalıdır. Bu sözləri SV Xəbərə açıqlamasında fizioterapeut Günel Nəsibova bildirib. Onun sözlərinə görə yaşlı insanlarda zamanla xəstəliklər artır və bu səbəbdən də reabilitasiya proqramına ehtiyac yaranır. Bu proqramın tətbiqi nəticəsində pasientdə şəkər xəstəliyi, təzyiq və bu kimi xəstəliklərin riski azalır. Yaşlılar həyatlarının hansı yaşamında olursa olsun, özellikle 65 yaş üstü hər kəsə reabilitasiya proqramı mütləq lazımdır. İstər yanaşı bir xroniki xəstəliyi olsun, istərsə də olmasın, heç fərq etməz. Çünki yaşlılıqla əlaqəli biz bilirik ki, orqanlarımızın fəaliyyətləri azalmış olur, eləcə də həmçinin əzələ və iskelet sinir sistemimizdəki dayanıqlıq azalmış olur və motor aktivitələrin hərəkətə keçməsi üçün mütləq şəkildə reabilitasiya proqramları, fizioterapiya çox önəmlidir və əhəmiyyət daşıyır. Yaşlılarda bizim ən çox rast gəlmiş olduğumuz bu durum var ki, nə deyirlər, yaş biraz artıbdır, şəkər var, təzyiq var, sizin çox fazla hərəkət etməyiniz olmaz. Yox, danışmış olduğumuz bütün bilgilərin çoxu, xəstələrlə görüşdüyümüz zaman dəyərləndirmələr əsasında bütün akademik bilgilərə dayanaraq biz xəstəyə lazımlı olan fizik tedavi proqramlarını yazırıq. Məsələn, özəlliklə bizim hipertansiyon xəstələri üçün və şəkər xəstələri üçün Bedouin demiş olduğumuz kliniklərə, akademik məqalələrə keçiş edən müalicəvi idman reabilitasiya hərəkətlərimiz var ki, bunlar 100 nəfər üzərində və 120 nəfər üzərində deneylərdən keçirilmişdir və nəticəsində şəkəri azaltdığı, şəkər instansında ölçməklə bərabər hipertansiyon təzyiqin azalmasına yönəlik anlamlı bir şəkildə farkları qeyd edilmişdir. Eləcə də THCI egzersizləri vardır ki, bunlar Doğu Çindən gələn Doğu bölgəsindən gələn və Çin Respublikasında olan orada daha fazla yaşlılar arasında yayılan idman hərəkət növüdür ki, günlük gün ərzində ağciyər kapasitesinin normal şəkildə tutulmasında, eləcə də ürək damar sisteminin aktiv olunmasında və hərəkətliyin artması, xəstənin psixolojik sosial durumunun düzəlməsi konusunda böyük bir əhəmiyyətə sahibdir. Həkimin sözlərinə görə bəzən bu cür pasientlərin aktivlikləri məhdudlaşdırılır ki, bu da xəstənin vəziyyətinə mənfi təsir edir. Bu Azərbaycanda mənim çalışmış olduğum fəaliyyətim boyunca ən sıx rastladığım və çox heyif ki, xəstələrin də gözünü qorxudaraq fizioterapiya sənə qəti olmaz dedikləri bir durum var. Buradan səslənmək istəyirəm ki, fizioterapiya demiş olduğunuz zaman siz hansı proseduraları nəzərdə tutursunuz? Fizioterapiya nədir? İlk öncə bunun açılımını verin. Fizioterapiyanın neçə dənə şöbəsi, qolları var zaten. Elektroterapiyası daxildir, reabilitasiyası daxildir, aktiv assistiv yarı reabilitasiyaları daxildir və fizioterapiyanın özünün de içərisində reabilitasiya, fizioterapiya, ortopedik reabilitasiya, fizioterapiya var, nörolojik fizioterapiyası var, pediatrik var, kardiyopulmonari var, solunumları var və s. kimisindən. Yəni biz fizioterapiya dediyimiz zaman və bir onkoloji xəstəyə isə fizioterapiya olmaz dediyimiz zaman nəyi nəzərdə tuturuq? Biz burada reabilitasiyanı nəzərdə tuturuq. Yəni xahiş edirəm ki, lütfən xəstələrə doğru bir şəkildə yönləndirilmə olsun. Klinikdə o qədər xəstələr var ki, yanlış yönləndirilmə, fizioterapiya olmaz deyə hərəkətliklərinə daha çox kısıtlılıq yaradan bizim məsləkdaşlarımız var, doktorlarımız var. Xəstəni doğru yönləndirmirlər. Xəstəni gecikmiş vakalarda xəstə özü araşdır internetdən. İndi günümüz müasir bir şəkildə elektronik dövr olduğu üçün bizi tapmağa çalışır. Doktor, siz belə bir mövzu haqqında danışmışsınız, belə bir durumlar var, biz sizə müraciət etmək istəyirik. Mən cərrahi operasiyon keçirmişəm, amma cərrahi operasiyon keçirməmə rağmen hala məndə bir limitasiyon, bir kısıtlılıq, bir kontraktura var və yaşamım boyunca əziyyət çəkirəm deyə. Bəzi vakalar olur, onlara gerçekten köməyimiz toxuna bilir, amma bəzi gecikdirilmiş durumlar ola bilir ki, artıq onlar üçün yapa biləcək heç bir şeyimiz yoxdur. Xəstəliyin qarşısı alınmadıqda əzələ qüvvəsi və atrofiyası azalır, ağrı və ödəmin yaranmasına gətirib çıxarır. Bu kimi hallarda peyvənd yaxşı təsir göstərir. Şahnur Qasımova, SV Xəbər.